Düşmən təbliğatı xarici mediasına daha tez çatır. Bunun qarşısını almaq və bizim haqq səsimizi dünyaya çatdırmaq üçün videolarımızı bəyənərək paylaşmanızı xahiş edirik. Noyabrın 29-unda saat 20 radələrində paytaxtın Xəzər rayonu Buzovna qəsəbəsində rayon sakinləri 1939-cu il təvəllüdlü Elbrus Muradovun bıçaq xəsarətlərindən ölməsi, həyat yoldaşı 1945-ci il təvəllüdlü Şahirə Muradovanın, oğlu 1971-ci il təvəllüdlü Rahil Muradovun xəsarət alan daha bir nəfər, nəvəsi 1997-ci il təvəllüdlü Elbrus Ağalarovun xəsarət alması ilə bağlı polisə məlumat daxil olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Xəsarət alan şəxslər xəstəxanaya çatdırılıb. Yaralılardan daha bir nəfər, 1971-ci il təvəllüdlü Rahil Muradov tibbi müdaxilələrə baxmayaraq xəstəxanada ölüb. Polis əməkdaşları tərəfindən cinayəti törətməkdə şübhəli bilinən şəxsin yaxud şəxslərin müəyyən olunub saxlanılması istiqamətində zəruri əməliyyat axtarış tədbirləri görülür.